Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda yeni satışa çıxmış səviyyəli bir 3 otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində 270-76 saylı məktəblərə yaxın 5 mərtəbəli binanın 4-cü mərtəbəsində ideal təmirdir. Təmirdən sonra yaşayış olmayıb. Proyekt də Leningrad proyektidir. İlk öncə başlayaq bu otağımızdan. Leningrad layihəsi olduğu üçün mənzilin hər tərəfə balkonları var. Balkonlarla otaqların arası açılıb hamısı. Otaqlar böyüdülüb. Bura bizim qonaq otağımız. Çox səliqəli, zövqlə təmir olunub. Bura isə böyük yataq otağı. Burada açıq balkon saxlanılıb. Yəni ev sahibi istəsə, yəni oranı da qonaq otağı eləyə bilər. Buranı da, ikisi də eyni ölçüdədir. Birində açıq balkon saxlanılıb, birində saxlanılmayıb. Ev sıfırdan təmir olunub. Hörmətli izləyicilərimiz, koridor, mətbəx hamısı istipol dayaqaltı. Bura bizim sanitar qovşaq. Bura isə hamam. Patolog alçıbanla yığılıb. Bura isə bizim mətbəximiz. Mətbəxlə də balkon arası açılıb. Mətbəximiz böyüdülüb. Ətrafda burada 270 nömrəli məktəb görsənir. Ətrafda məktəb bağça var. Yəni hədsiz dərəcədə geniş, təmirinə söz ola bilməz, zövqlə təmir olunub. İdeal vəziyyətdədir. 5 mərtəbəli binanın 4-cü mərtəbəsi. Hövsan qəsəbəsi, Leningrad layihə, qanuni 3 otaq. Təmirdən sonra yaşayış olmayıb, qeydiyyatda heç kim yoxdur. Alqı-satqı olduqdan dərhal sonra açar təqdim olunacaq. Son qiymət evə baxdıqdan sonra.